Salam uşaqlar, bugün biz sizinlə Dövlət İmtahan Mərkəzindən hazırladığı 6-cı sinif deyim test tapşırığını edəcək. Bugünkü bölməmiz 3, variant B. Yəni ilk sualdan başlayaq. Birinci sualda deyilir. Choose the sentence with the noun in the positive case. Uşaq, burada deyilir ki, yerli halda işlənmiş isim olan variantı seçin. Doğru deyirsiniz uşaqlar. Bizim burada doğru cavabımız B variantıdır. Mənim dostumun çox yaxşı biliyi var. İngilis dilində çox yaxşı biliyi var. Və o mənim üçün nümunədir. B variantıdır. Keçək ikinciyə. Şu ikinci çalışmada deyilir. We me to cürün əvəzliyi seçin. Şu gəlin biz əvəzlikləri qoya-qoya oxuya. We meet them on our way to the center of London. Şu bizim doğru cavabımız burada oldu. İkinci də A variantı. Keçək üçüncüyə. Altına xəcəkimiz sözü antonimi seçin. Good antonimi bəddir. Doğru cavab A variantıdır. Keçəyin. Dördüncü çalışmaya. Choose the correct, daha doğrusu düzgün zaman formasını seçin. Şurada burada no varsa, deməli, biz də burada Tom təhdid olduğuna görə is voting. Dördə olacaq B. Keçəyin beşinciyə. Hurry up, tələs. Şurada burada tələs deyilir, tələs. We really, nə olacaq uşaqlar? Bəli, uşaqlar, doğru deyirsiniz. Beşincidə doğru cavab C variantıdır. Mustn't. Can't olmur, must olmur. A ilə B getdi. Late for lesson. Tələsin deyirsə, deməli uşaqlar, biz tələsin. Biz həqiqətən məktəbə dərsi gecik qalmışıq. Şurada bizim doğru cavabımız 5-ci də C variantıdır. Keçəyin 6-cıya. Trafalgar Square attracts everybody attention with Admiral Nelson's column. Altına keçirilmiş sözü sual verin. Doğru deyirsiniz uşaqlar. 6-cı da doğru cavab. Admiral Nelson'a, kolumuna sual verirsə doğru cavabımız C olacaq. Whose attention does Trafalgar Square attract? Hansı attention Trafalgar Square-dən yaxşıdır? Doğru cavab C-dir. To complete the sentence, cümlələr tamamla. A foreigner is a person who, əcnəbi bir insandır. O, nədir? Bəli, uşaq, 7-ci də doğru cavabımız B variantıdır. Comes from a different country. O, müxtəlif ölkələrdən gəlirlər. Doğru cavab oldu burada B variantıdır. 7-də. Keçən 8-ci çalışma. Choose the correct variant. Düzgün variantı seçin. When you cross to street, you look at the traffic light. Uşaqlar, doğru deyirsiniz. Deyir, 8-ci də bizim doğru cavabımız 1 və 3-dür. Must və should. 9-cuya keçək. 9-cu çalışmada uşaqlar deyilir. Choose the correct prepositions. Düzgün sözünləri seçin. There are three exhibitions. Nöqtələr verilib. The towers of Tower Bridge. Doğru deyilir uşaqlar. Doğru cavabımız oldu burada 2 və 3. Üstündə və içində. Daha doğrusu uşaqlar, biz səhv yazdıq. İçində və xaricində 3 və 5. Keçəyim 10-cu çalışmaya. Uşaq, 10-cu çalışmada deyilir. Yaramları birləşdirin. Dur, uşaq, biz qısaca oxuya. Bir olacaq uşaqlar C variantı. Bir olacaq C. This task is difficult than that one is the most. Uşaqlar, burada size qısaca məlumat verim. Burada zən olduğuna görə biz burada müqayisə dərəcəsində olanı işlədəcək. O da mord. 1-ə oldu. D variantı. Daha sonra keçən 2-yə. Şurada 2-yə olacaq. Y variantı. Mini. Y variantı. Daha sonra və ən sonuncu 3-yə olacaq. C variantı. Düzdür. 3-yə olacaq C variantı. Deməli, uşaqlar, bizim doğru cavablarımız oldu. 1-ə D, 2-yə E, 3-ə D. Uşaqlar, əgər bu video sizin üçün maraqlı olduysa və sizi baş sala bildimsə, bu videonu bəyənib like etməyi, daha çox maraqlı olduysa bizi maarifləndirə bildimsə, bu kanala abunə olmağı unutmayın. Gələn dərslərdə görüşəndir.